Fevralın altında Avropada yaşayan bir grup Azerbaycanlı Berlin'də etiraz aksiyası keçirib. Almanya Xarici İşlər Nazirliyinin binası qarşısındakı aksiya enerji maraqlarına insan haqlarını qurban verməyin şüarı altında keçirilib. Onlar Almanya hökumətindən siyasi məhbuslarla bağlı səssiz qalmamağı tələb ediblər. Freedom for political prisoners! Freedom for political prisoners! Aksiya iştirakçıları eyni zamanda Azərbaycan hökumətindən siyasi məhbusların azad olunmasını tələb ediblər. Azad edin siyasi məhbuslarımızı. Bunun üçün nə lazımdır bizə? Yemeyin bu ölkənin sərvətini. Bu ölkənin vətəndaşına dəyər verin. Bunu istəyirik biz sizdən. İnsan haqları fəalları Azərbaycanda 100-dən çox siyasi məhbus olduğunu deyirlər. Amma Azərbaycan rəsmiləri ölkədə bütün siyasi azadlıqların təmin edildiyini, siyasi məhbus kimi adı hallanan şəxslərin isə başqa cinayət əməllərinə görə saxlandıqlarını deyirlər. İbrahim!